20 sahibkar əkib becərdiyi kənd təsərrüfatı məhsulunu elə tarladaca satıb. Artıq fermerlərin məhsulların satışı ilə bağlı heç bir problemi olmayacaq. Ərzaq məhsullarının tədarükü və təchizatı açıq səhmdar cəmiyyəti sahibkarlara əvvəlcədən 197.500 manat avans ödəyib. Ağdam rayonundan olan sahibkar Rafael Abbasov təmas xəttinə yaxın olan əkin sahəsində 10 hektar soğan, 10 hektar qırmızı çuğundur. Toxumluq 2 növ lobiya əkib. Ötən il məhsulunu satarkən problemlə üzləşən fermerin alıcıları bu il onu öz sahəsində sevindirib. Bizim əkib becərdiyimiz məhsulları ilə sahənin üstündəcə nağdı pula alınması və əvvəlcədən 25% şəkilində bizə avansın ödənilməsi bizim işimizi çox asanlaşdırır. Bizə bu sahədə ruh yüksəkliyi verir. Yevlax rayon sakini Kərim Bəşirov da arxayındır. Becərəcəyi məhsulun alınmasına dövlət təminat verib. Alınan qiymətini veriblər, pul götürmüşük və buna görə də ürəklə əhmişik. Tam bilirik ki, biz kətçilər məhsulu yığıb dövlətin özünə verəcəyik. Yevlaxda keçirilən regional tarla müşavirəsində istehsalçılara 3000 manatdan 50000 manata dək avans verilib. Hər hansı bir kətin dikəymədən müraciət edib və deməli məhsul istehsalına dəstəyi ala bilir. Yəni həm vəsait ala bilir, həm də deyək ki, istehsal edəcəyin məhsulun satışını bizimlə deməli müqavilə bağlamaqla təmin etmiş olur. Yəni həm məhsulun deməli istehsalında dəstəyimiz var, həm tədarükündə dəstək. Şüarımız isə istehsal sizdən, tədarük bizdəndir. Keyfiyyətli məhsul istehsal edən fermerlər də istənilən vaxt ərzaq məhsullarının tədarükü və təchizatı açıq səhmdar cəmiyyətinə müraciət edə bilərlər. Elnarə İbrahimova, Daşqın Abdullayev, Ramin Ələsgərli, Yevlax.